maddiyyatla bağlı olan vəziyyətdir. Bütün digər vəziyyətlərdən çıxış yolu var, maddiyyatla bağlı. Çıxış yolu yoxdur. Mən demək istədiyim odur ki, demək, heç bir mənəvi məsələlər bizim üçün çıxılmaz vəziyyət deyil. Çıxılmaz vəziyyət yalnız maddiyyatla bağlı. Məndən başqa hamı dedi, mən onu deyim. Mən sizə bir şey deyim. Mən dedim maddi ki, necə müəyyən yaş dövrünə qədər çıxılmaz vəziyyətdən adamlar biraz maddiyyatdan başqa çıxılmaz vəziyyət yoxdur. Bilmir. Amma mənə daha çox yəni amma o yaşdan sonra nədir digər problem? Pul olan adamın başqa nə problemi ola bilər? Pul olan adamın mən deyəsəm Bilqeyisin qoşanım amma pul olan adamın yaşamaq problemi. Bilqeyisin də ailəsi dağıldı amma ondan çox pulu olan yoxdur. Onun üçün çıxılmaz vəziyyət deyil də axı. Yox, yox, çıxılmaz vəziyyətdən gedir söhbət. Axı, bir dənə o deyir ki, onun üçün çıxılmaz vəziyyət olmaya bilər o. Amma yəni pul hər şeyi həll eləmir axı. Başa düşdüm hər şeyi həll eləmir. Çıxılmaz. Çox adamın başını aparır. Başı aşağı aparsın da neyin elə başı? Bu gün axı nə baş? Bu gün nə baş sayılır, nə ayaq sayılır, nə qol sayılır. Özünü Allah sayır, ancaq cibdəki pul sayılır. Mən peyğəmbər sayılır. Mən rastlaşmışam. Bilirsiniz nə edir? Pul adamlarına rastlaşmışam. Müəllim, bilirsiniz necədir? Pul qazana bilməyən insanlar, pul qazanan insanlar yuxarıdan aşağı baxır ki, onun pulu var, adamlar saymır. O pulu ağılla qazanır, göydən düşür. Sənə elə gəlmə. Azərbaycanda heç kəs ağılına pul qazanmır. Onları qoy qırağa. Kimləri qoysun, nə qırağa? Bir şey deyil, hamını qaralamaq olmaz. Pul qazanmaq tamam başqa bir şeydir. Pul qazanan insanlar bizim insanlar.